Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Instagram hesabında Şuşadan paylaşım edib. Birinci vitse-prezident paylaşımında yazıb, dostumuzun ailəsində artım var. Nizami Kino Mərkəzinin keçmiş direktoru Leyli Mirzəyevanın yeni iş yeri məlum olub. Leyli Mirzəyeva Səbail rayonu icra hakimiyyətində İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri təyin olunub. Xatırladaq ki, Leyli Mirzəyeva bir neçə gün öncə Nizami Kino Mərkəzinin direktoru vəzifəsindən öz ərizəsi ilə çıxıb. O, bu vəzifədə 2016-cı ildən çalışırdı.